Ümumiyyətlə, qiyməti artan təkcə qaz deyil, pambıq da bahalaşıb. Özü də o qədər bahalaşıb ki, 2011-ci ildən bəri belə bir qiymət artımı müşahidə olunmayıb. Nəzərə alsaq ki, ölkəmiz pambıq ixrac edən ölkələr siyahısındadır. Onda bahalaşmanın yerli fermerlərə necə təsir edəcəyi sual doğurmaya bilməz. Dünya bazarında pambığın qiyməti 30% artıb. Səbəb kimi iqlim tarazlığının pozulması göstərilir. Leysan yağışlar, quraqlıq pambığın məhsuldarlığını aşağı salan faktor kimi dəyərləndirilir. Bu mövsüm Birləşmiş Ştatlarda pambıq istehsalının 28% azalacağı proqnozlaşdırılır. Braziliyada quraqlıq fermerləri növbəti mövsümdə əkin sahələrini genişləndirməyə vadar edib. Azərbaycan pambıq ixrac edən ölkələr siyahısındadır. Bu səbəbdən iqtisadçılar hesab edirlər ki, bahalaşma yerli pambıq istehsalçılarına müsbət təsir edəcək. Bilirsiniz, biz adətən öz istehsal etdiyimiz xam pambığı öz daxili emal müəssisələrimizdə son məhsula qədər çevirərək daxili bazarlarımıza demək olar ki, yönətmirik. Çox aşağı bir səviyyədədir bu göstərici. Yəni, biz pambıqdan hər hansı bir parçanı, parçadan da hər hansı bir geyim vasitəsi istehsal edib buraxmadığımıza görə, yerli istehsalçı. Deməli, hazırda pambığın qiymətinin qalxması yerli bazara hansısa bir mənfi fəsad törətməyəcəkdir. Ötən təsərrüfat ilində 100.500 hektar ərazidə pambıq əkini aparılıb. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü İmran Cümşüdov deyir ki, məhsuldarlığın artmasına təkan verən əsas amil suvarma sistemlərinin yüksək texnologiyalardan və innovativ təşkilidir. Çünki pambıq susevər bitkidir. Pambıq təsərrüfatlarında isə selləmə suyuyla suvarma aparılır. Bu da əlavə su sərfiyyatına gətirib çıxarır. Nazirlik məhsuldarlığın daha da artması istiqamətində maneələri nəzərdən keçirir. Ekstensiv yanaşma ilə yox, əkin sahələrini genişləndirmə hesabına buna bizim resurslarımız da imkan vermir, suvarma potensialı da imkan vermir. Amma sadəcə mövcud 100 min hektar təxminən bu qədər əkin aparırıq. Burada məhsuldarlıq indi 30 sentiner, 40 sentiner, hətta 45 sentinerə qaldırmaq mümkündür. Bu mövcud quruladığım kimi texnologiyaları yox, daha innovativ texnologiyaları tətbiq etməklə, qabaqcıl təcrübəni tətbiq etməklə bu məhsuldarlığa nail ola bilərik. Bu istiqamətdə də ardıcıl işlər Kənd Təsərrüfatı Nazirliyi tərəfindən aparılır. Qeyd edək ki, 2022-ci ilin ilk yarısında ölkədən 56,9 min ton məhsul ixrac edilib. Bunun 1000 tonu Bangladeşə, 3000 tonu İrana və 52,86 min tonu Türkiyəyə ixrac edilib. 2021-ci ilin ilk yarısında xaricə satılan pambığın hər tonu 1530 dollar olduğu halda bu il artaraq 2405 dollar təşkil edib.